Gəlin biraz kitab oxuyaq. Münasib məqam gözləməyin, çünki o heç vaxt gəlməyə bilər. O məqamı gözləməkdənsə bugün Napoleon Hillin Düşün və Varlan kitabından mən bir neçə səhifə oxuyum, siz də dinləyin. Xoşunuza gələrsə davam edərik. Bu kitabı ilk dəfə vərəqləyən şəxsə qətiyyətlə səhifələri keçib müəllifin söz önündən başlamağa məsləhət görürəm. Məhz oradan taleyinizin möcüzəli dəyişikliyi baş verəcək. Sizi minlərlə kişi və qadının əlinə uğur açarını vermiş unudulmaz, qiymətsiz bir təcrübə gözləyir. Bu kitabı açan hər kəs uğur yoluna qədəm qoyur. Napoleon Hill bu əsərin əməyini çap elətdirəndən bəri artıq uzun illərdir ki, hamı eyni gedişlə üzləşir. Düşün və Varlan. Əgər həyatda nəyəsə nail olmaq istəyirsinizsə, oxumalı olacağınız yeganə kitabdır. Özünü inkişafa həsr edilmiş heç bir digər kitabda bu qədər faydalı və anlaşılan məsləhətlər yoxdur. Yalnız Napoleon Hillin əməyi sizə əsl varlı olmağa imkan yaradacaq. Mən əsl deyəndə sadəcə maddi firavanlığı nəzərdə tutmuram. Həyatınızın hər nöqtəsinin zənginləşməsinə işarə edirəm və ilk növbədə mənəvi tərəfdən söhbət açıram. Bu kitaba daxil olan ideyalar gələcək uğurunuzun zoğlarını cücərdəcək canlı mənbəyə bənzəyir. Özünüzdə bu çeşməni tapın və o sizə həyata müsbət yanaşmanın axınını verəcək. Şəxsi yüksəlişdən bəhs edən istənilən kitab, video ya audio yazı və istənilən trening öz başlanğıcını Dr. Hillin bizlərə açdığı uğur prinsiplərindən götürür. Onacan oxşar bir şey yazılmayıb, ondan sonra yazılanlarsa yalnız bu dahi adamın ideyaları və məsləhətlərinin yenidən işlənməsidir. Beləcə, siz azadlığa, müstəqilliyə və həyat uğurunuza gedən yolun başlanğıcındasınız. Əgər Düşün və Varlanı ilk dəfə əlinizə almısınızsa, yaxud dinləyirsinizsə, əlavələrə, haşiyələrə, izahatlara diqqət ayırmamanızı məsləhət görürəm. Onlar sizə sonra əsas biliyinizə əlavə məlumat artırmaqla lazım olacaq. İlk oxunuşdasa bu yalnız diqqətinizi yayındıracaq və uğur prosesinin tədrisini ləngidəcək. İndi sadəcə bütün mətni fəsil-fəsil budmağınız və sona çatanda yenidən başlamağınız məsləhətdir. İkinci oxunuşa daha diqqətli olmanızı məsləhət görürəm. İndi siz praktik addımlara hazırsınız. Hər sonraki oxunuşda sizlərə yenidən müəllifin söz önünə qayıtmanızı, əlavələri və haşiyələri son dərəcə diqqətlə öyrənmənizi məsləhət görürəm. Bu sizə bir çox şeyi və müsbət yanaşma kimi ifadələri anladacaq. Siz Napoleon Hillin yaşadığı və işlədiyi dönəmi görə haqqında yazdığı insanların psixologiyasını anlaya bilərsiniz. Nə qədər qəribə səslənsə də, bu sizə yaşadığınız dövrü və ən əsası özünüzü başa düşməyə kömək edəcək. Axı Dr. Hill öz kitabını yazarkən ən sadə adamları, yəni deməli, həm də sizin haqqınızda düşünür. Sizdən xahiş edirəm, şübhələrinizi bir kənara atın. Səhifələri tez-tez çevirin. Vaxtınızı havaya sovurmayın. Uğura doğru nəhayət ilk addımınızı atmaq üçün müəllifin söz önündən başlayın. Əgər artıq Napoleon Hillin
işləri ilə tanışsınızsa və bu kitabın əvvəlki nəşrlərini oxumusunuzsa, onu söyləmək istəyirəm ki, bu nəşrdə sizi çoxlu yeniliklər gözləyir.